Yaz da, yol yaz. Yaza bilərsiniz. Bəli. Helikopterin qəzaya uğradığı yer dəqiq müəyyən edilib. Bununla bağlı Sepahın ərazi üzrə komandanı əsgər Abbas Quluzadə İrnaya bildirib. Bir neçə dəqiqə əvvəl helikopterdə olan ekipaj üzvlərindən birinin mobil telefonundan siqnal aşkarlanıb. Hazırda biz bütün qüvvələrlə sözü gedən bölgəyə yola düşürük. İyisi 046 44 15 42 İran Prezidenti İbrahim Rəisinin qəzaya uğrayan helikopterinin tapılması üçün Kopernik Pik sistemi işə salınıb. Bu barədə Avropa İttifaqının böhranların idarə olunması üzrə komissarı Yaniş Lenarkik özünün X hesabında məlumat verib. Onun sözlərinə görə, İrana daxil olan sorğu əsasında Pik aktivləşdirilib. Kopernik Avropa İttifaqının Avropa Kosmik Agentliyi ilə əməkdaşlıq etdiyi yeri müşahidə edən Pik sistemidir. Xatırladaq ki, İran Prezidenti İbrahim Rəisi və bir neçə dövlət rəsmisinin olduğu helikopter 19 may tarixində Şərqi Azərbaycan əyalətində qəza enişə eləyib. Helikopterin axtarışı isə davam edir.